Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi 569-un kanalistinə yaxın yeni həyət evimiz kreditlə satışa çıxıb. Gördüyünüz kimi çorunda tamamlanma işləri qalıb, yəni kraskası. Beton üstündə tikilib, kürsürüdür. Mənzilin dörd bir yanı qoşa daşa tikilib. Kreditlə satılır. Belə bir dəhlizi var. Dediyim kimi tamamlanma xırda işləri qalıb. Koridorda aboyu. Sanitar qovşağı. Mənzilimizin onun dəyəri 43 min manat təşkil edir. Bura mənzilimizin mətbəxidir. Mənzilə 20 min azin ödəməklə sahib ola bilərsiniz. Aylıq 500 manat, 46 ay aylıq olacaq. Ümumi qiyməti 43 min manata. Belə bir zala var. Çox sərfəli təklifdir, hörmətli tanış izləyicilərimiz. Abunə olmağı unutmayın. İzlədiyiniz üçün sağ olun.